Balakəndə isə ümumili lider Heydər Əliyevin anadan olmasının 100 illik yubileyinə həsr olunmuş açıq şahmat turniri keçirilib. Hənifə kəndində keçirilən açılış mərasimində rayon rəsimləri eləcə də idman ictimaiyyəti iştirak edib. Çıxışlar zamanı Ulu Öndərin şərəfli ömür yolundan bütün sahələrlə yanaşı idmanın, o cümlədən şahmatın inkişafına göstərdiyi qayğıdan danışılıb. Turnirdə ilk 3 yeri tutan şahmatçılar mükafatlandırılıb. Turnir açıq turnir idi. İştirakçılar 24 nəfər iştirakçı vardı, qaliblər mükafatlarla və hədiyələrlə təltif olunmuşdu.